Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Kübra Əliyeva üzündə plastik dəyişikliyi etdirməsinin səbəbini açıqlayıb. Yeni Sabah az xəbər verir ki, aktrisa Elgizlə İzlə proqramında üzünün çox yaşlandığını deyib. O bildirib ki, yaşadığı çətin həyat onu bu cür edib. Keçmiş üzümü həyatda heç kimə göstərməzmişəm. Nə gün deymişəm. İndi yaxınlarıma göstərirəm. Deyirlər ki, bu nədir? İllərimin dərdi çəkdiyi müsibətlər oğul itkisi fikirləşmək. 110 kiloqram olan Kübra birdən-birə 70-ə düşdü. Onkoloji xəstəlik kimyoterapiya. Bunlara görə düşmüşdüm.